Rusya ordusu tərəfindən mühasirəyə alınmış Mariupol şəhərində Ukraynanın dəniz piyadalarının 36-cı briqadası döyüşçüləri çətin əməliyyat sayəsində Azov alayı ilə birləşib. Bu barədə Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Aleksey Aristoviç öz Facebook səhifəsində məlumat paylaşıb. Bu əməliyyat nəticəsində Azov alayı ciddi dəstək qazandı. Bundan əlavə 36-cı briqada hissə isə məhv edilmək təhlükəsindən qurtuldu. Artıq şəhəri müdafiə edən qüvvələr daha geniş imkanlar qazanıblar. Zabitlər başını itirmədən komandanlıq edirsə, bəhrəsi də belə olur. Ordumuz nə edəcəyini bilir deyə o vurğuluyor.